Hörmətli izləyicilərimiz, hər birinizi salamlayırıq. Ən çox da şikayət olunur bizə yay aylarındakı otaqlarımız çox isti olur. Mən bütün izləyicilərimizə tövsiyə edirəm ki, bu gördüyünüz mineral mahlızdan ya təmir etməmişdən qabaq tavanın üzərinə, ya da təmir etdikdən sonra ya çornupolun üzərinə, ya da çornupol vurmayıbsınızsa, birbaşa alçıvanın və ya taxtanın birbaşa apşıq üzərinə vura bilərsiniz ki, bu sizi həm qışda soyuqdan, yayda da istidən qoruyacaq. Demək istərdim ki, ümumiyyətlə biz damlarımızı izolyasiya etdiyimiz zaman yaxşı olar ki, əgər o damlarda çornupol vurulub, üstündən kardon və yaxud da ki torpaq bu cür işlər görülübsə, artıq biz çornupolu sökə bilmiriksə, yaxşıdır ki, o cür olduğu təqdirdə çornupolun üstündən vuraq. Çünki onun torpağı daşıyıb sonra atmaq, o taxtaları sökmək, taxtaları sökən zaman altdakı alçıvanlar zədələnəcək, onlar çatlayacaq. Buna görə yaxşıdır ki, onun üstündən izolyasiya işləri görülsün. Amma yox, əgər bu cür vəziyyətdə olarsa, yəni çornupol vurulmuyubsa, yaxşıdır ki, onu üstündən eləyək. Nəyə görə? Ona görə ki, diqqət edin burada. Əgər biz bunu bu cürlə izolyasiya eləsək, yəni çornupolun üstündən, bir dəmə zəhmətini saxlayın. Əgər çornupolun üstündən izolyasiya eləsək, bu cürlə. Aha, bu deyək ki, məsələn, bu çornupol vurulubdur və biz bunun üstündən izolyasiya edirik. Bu cürlə olduğu təqdirdə bizim evimizdəki kombimiz və ya da ki, kondisionerimiz Hissəva kütləsi bu şəkildə alçıvanı qızdıracaq. Gələcək buradakı olan 15 cm hava boşluğunu qızdıracaq. Ondan sonra buradakı çornupol taxtanı qızdıracaq. Ondan sonra gəlib dəyəcək mineral mahlıca, sonra aşağı qayıdacaq. Hörmətli izləyicilərimiz, diqqət edin, burada 2 dənə variant var, 2 dənə versiya. Diqqət edin, biri var ki, biz bu qədər damın hamısını izolyasiya edək, 40 kvadrat ədəbə ziyana düşək. Biri də var ki, mən yuxarıdan alçıvanın üstünü izolyasiya edirəm. Bax, gördünüz bu cürlə. İkinci təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.